Kur'an-ı Kerim Ərəb dilində nazil olub. Bu dil ərəbcə nazil olub. Bu Kur'an ərəbcə nazil olub. Allah Teala bunu ərəbcə nazil edib. Əgər sən Allah'ın kəlamını oxuyursansa, ey filan kəs, sən Allah'ın kəlamını oxuyursansa və orada bir söz və ya bir şey, bir məsələ sənə işgal qaldısa, sənə çətin gəldisə, sən onu neyindirsən? Mütləq lüğətə baxırsan. Deməli, sənin özünün izah eləmək üçün Kur'an'ı lüğətə ehtiyacın var. Aydındır? Lüğəti də kimsə yazıb. Aydındır? Sən Kur'an'ı Kur'an'la izah eləyə bilmirsən. Misal. Və izah eləyə biləməyəcəyin Kur'an'da hansı ki ləfslər, sözlər eynidir, mənalarsa ayrı-ayrıdır. Sən lüğətə getsən o mənanı tapmayacaqsan. Məsələn, Allah Teala buyurur ki: "Va'budi rabbaka hatta yatiyakal yaqin." Sənə yəqinlik gələnə qədər Rəbbinə ibadət elə. Sənə yəqinlik gələnə qədər yəqin sözü. Allah Teala İsa barədə isə nəsranilərə deyir ki: "Mə qataluhu yaqinən." Yəqinliklə onu öldürmədilər. Yəni onu nə çarmıxa çəkmədilər, nə də yəqin ki öldürmədilər. Allah onu qaldırdı öz qatına. Burada yəqinlik və burada yəqinlik. Get lüğətə bax, yəqinlik sözünün mənası nədir? Yəqinlik nədir ki, o Peyğəmbər sallallahu aleyhi və səlləmə gəlib və o vaxta qədər ibadət eləyib. وَعْبُدْ رَبَّكَ Rəbbivə ibadət elə, həttə yətiyəkəl yəqin. Sənə yəqinlik gəlinə qədər. İbn Abbas deyir, ölüm. Şərh eləyir İbn Abbas. Deyir, yəqinlik, yəni mavut. Bu, bunun dini izahıdır. Lüğəti yox. Aydındır?